Dinleyin ey cemaat, söyleyin bir rivayet. Dost idi iki yoldaş, hem dost idi hem sirdaş. Dostum biri İranlı, biri Azerbaycanlı. Bir gün İranlı yoldaş, dosta çekme götün baş. Xeyli hazırlık etti, dostun yanına getdi. Gezdiler çok viravan, hem diğe çeşidi dövran. Bir gün İranlı yoldaş, söyledi aziz kardeş. Mən salım işi səmane, sən qonaq gəl İranə. Dost bir gecə də qaldı, sonra vətənə yollandı. Gördü evdə qəmxanə, gördü ölüb atası. Qan bağlayır anası, İranlı tutdu matəm. Qəlbində böyük dərtlən, bir müddət ötüb keçdi. Dostu gəldi yetişdi, tez zaman etdi təyin. Öz dostunun ürəyi, etməmək üçün pərişan. Dosta eylədi pünhan.